Elhamdülillahi rabbil alamin. Vessalatu vessalamu ala asrafil anbiya'i vel mursalin. Nebiyina Muhammedun va ala alihi va sahbihi ecma'in. Ve eşhedü en la ilaha illallah vahdehu la şerika leh ve eşhedü en Muhammedan abduhu ve resuluhu. Amma ba'd. Bu artıq üç əsas kitabının şərhində 13-cü dərsimizə başlayırıq və yeni bir bölmə başlayırıq. Artıq ikinci əsasdır. Birinci əsasdan ə e, göstərdik. Artıq keçmişik. İkinci əsasə qala al musannif rahiməllah al-aslu sani ma'rifatu din al-islam bil adilla. Müəllif Allah ona rəhmət eləsin deyir ki, ikinci əsas İslam dinini dəlilləri ilə bərabər bilmək. Və o isliməllah bil təvhidi vəl inqiyadu lahu bil ta'ati və bəraətünə şirki və əhləhə deyir ki və o, yəni İslam nədir? İslamın tərifini deyir. Allaha təvhidlə tabe olmaq. Özünü Allaha təvhidlə təslim etmək. Həmçinin itayətlə ona rəm olmaq, tabe olmaq. Həmçinin şirkdən və şirkin əhlindən uzaq olmaq. وهو ثلاث مراتب الاسلام والايمان والاحسان وهو ثلاث مراتبدان ايباريت دي يعني اسلام ديني 3 مراتبدان ايباريت دي اسلام ايمان و احسان الشرح قول الشيخ رحمه الله في الاسلام في الاصل الثاني انه معرفه الدين الاسلامي بالادله الادله جمع دليل الشيخ burada şerhçi də deyir ki müəllifin ikinci əsasə başlaması və deməsi ki bu İslam dininin dəlilləri ilə bərabər bilməkdir. Dəlil ədillə sözü, yəni ərəbcə dəlil sözünün cəmidir, yəni dəlillər. Vəhyül kitab və sünnətu və icma. Və dəlillər də nədir? Kitab, yəni Qurani-Kərim, sünnə və icma. وهذه الثلاثه الاصول متفق عليها فبو 3 دلیل 3 yani asli olan esas olan bu 3 delil bütün müsəlmanlar arasında yani ittifaq olunub ki bu 3 dənə şeydən din götürülür bunlar dəlildir vəl qiyas və qaulus sahabiyye izə lam yuhalef həmçinin qiyas və sahabinin sözü. Əgər ona başqa başqaları, başqa sahabelər etiraz etməyibsə, müxalif olmuyubsa. Yəni bu 2 dəlil də var. Yəni ümumən dəlilləri 5 saydı. Birincisi Quran, ikincisi sünnə, üçüncü icma və dedi ki, bu üçünə hamı ittifaq eləyib. Sonra qiyas və sahabinin sözü əgər başqa sahabelər və başqa səhabə ona müxalif olmayıbsa o sözdə. Aydın da bunlar nədir? Bunlarda ixtilaf olduğuna görə bunları sonradan zikr eləyir. Və ümumən 5 dənə dəlil olur. Hazihil ədellətu ləti təsbutu biha ləhkamuş şər'iyə. Və bu deyir şəri hökmlərin sabit olduğu, onların götürüldüyü dəlillər bunlardır. Və dinu l-əslu fihi n-nəssu fəla yu'badu llah illa min as-sin min kitabin aw sunnah ve der ki dində əsl nədir nasdır yəni mətnidir yəni Quran və ya sünnə ona görə də Quran və sünnədən dəlil olmayınca o ibadət Allah üçün edilmir yəni hər hansı bir ibadəti etmək üçün ona mütləq Quran və ya sünnədən dəlil olmalıdır qal ali ibn abi talib rəziyallahu anhu şima yurvan Əgər din bir rəy ilə olsaydı, xufun daxilində məsihdən yuxarıdan məsihdən daha uyğun olardı. Ali (rəziyallahu anhu) dan rivayet olunur ki, o belə demişdir: "Əgər din rəy ilə, kiminsə fikri ilə olsaydı, onda xufuların üzərinə məs çəkəndə onun altına, iç hissəsinə, e, yəni məs çəkmək daha münasib olardı." üstünə yox, alt tərəfinə çəkilərdi. Yəni rəyə qalsaydı, xufların e, üzərinə yox, üstünə yox, iç tərəfinə məs çəkilərdi. Və qala Şaibi rəhməhullah, yəkum vəl muqayəsa, fəvallizî nəfsî biyədihi, lə in əxəzdtum bil qiyâsi, lə tuhillunəl harâmə və lə tuharrimunəl halâl. Sana belə qohum ammən Hafizə min əhsab-ı Muhammədə sallallahu əleyhi və səlləmə fə xuzu bi və həmçinin Şəbi Allah ona rəhmətsin demişdir ki sizi müqayisədən, qiyasdan çəkindirirəm və canım əlində olanı and olsun ki əgər qiyası götürərsinizsə haramı halallaşdırarsınız, halalı isə haramlaşdırarsınız və Allah Rəsulü Məhəmmədin sallallahu əleyhi və səlləm səhabələrindən kim əzverliyibsə, kim götürübsə ondan götürün. Yəni demək istir ki, Quran və hədisdən götürün. Və təbii ki bu qiyas, yəni ixtilaflı məsələ olsa da dində yəni əksəriyyətin sabit gördüyü dəlillərdən dəlillərdən də lakin onun öz ə şərtləri öz ə, qaydaları var. Bu bizim mövzumuza aid olmadığını görər toxunmuruq, lakin körkörənə düzgün olmayan hər şeyə də qiyas ə, götürülmür. Waqad ittəfaqat kelimatu'l-eymatil arba və geyrəhim alə vücubi raddi kulli qavlin yuhalifu'l-kitabe vəs-sunne. Sonra da şeyx deyir ki, 4 imamın həmçinin başqa imamların, başqa alimlərin ittifaqı var ki, hansı söz Quran və sünnəyə müxalif olarsa, o radd olunur. Wa hada lima taqarrar indahum rahimehumullahu an ad-din yajibu an yakuna min al-kitab wa as-sunnah. Bu da nə üçündür? Çünki onlarda artıq qərarlaşıb, artıq sabitdir ki, din Yalnız Quran və sünnədən götürülməlidir. Vacibdir ki yalnız Quran və sünnədən götürülsün. Wal icma hujjətun bi nafsihi və sahih an mustanaduhun nassu. Lakin bu nassı qəd yərafo və qəd la yəraf. Və icma da öz özlüyündə müstəqil hüccətdir, müstəqil dəlildir. Lakin sahih odur ki, əslində icma da hər hansı bir mətnə Quran və ya sünnədən olan bir dəlilə əsaslanır, söykənir. Lakin o mətn, yəni o dəlil Quramə sünnədə olan bilinə də bilər, bilinməyə də bilər. Aydındır. Yəni Şeyx demək istəyir ki, yəni icma da özbaşına, özbaşına yəni əmələ gəlməyib ki, alimlər buna icma eliyiblər. İcma da hansısa bir dəlilə görə alimlər onu deyiblər və, və həm də icma eləyib. Bu icma özü də ayrıca bir müstəqil bir dəlil sayılır. Qalə Şeyxü fi ta'rifil İslamı, o istislama lillahi bit-tauhid. E, Məlif deyir ki, İslamın tərifində İslam Allah'a təvhidlə özünü Allah'a təslim etməkdir. At-tauhidu huwa əsasud-dinni və qaidatuhu. فدون التوحيد لا وزن لاي عباده وشرح شجه ده دير كي توحيد دينين اساسى و ازهيدر و توحيدس هيچ بير عبادتين بير قيمتي بير چكيسي يوقدور و التوحيد في اللغه التفرید بان يجعل الشيء واحدا و توحيد الله هو افراده بالربوبيه والالوهيه və əsma və sıfatı. Bə də deyir ki, təvhid lüğətdə ərəb dilində təfrid deməkdir, yəni təkləşdirmək, bir etmək, tək etmək. Hər hansı bir şeyi tək etmək, bir etmək və Allahın təvhidisə, yəni Allahı təkləşdirmək isə nədir? Allahı onun rububiyyətində, uluhiyyətində, həmçinin ad və sifətlərində təkləşdirmək tək tutmaqdır. Qala wal inqiyadu lahu biṭaʿə. Sura mälifin sözünü gətirir ki, İslamın tərifində davamında deyir ki, və itayətlə Allaha tabe olmaqdır. Al-inqiyadu lillahi wal inqiyadu hada in kana ẓāhiran wa bāṭinan. Fahuwa ʿamalu l-muʾminīn wa in kana ẓāhiran faqat fə o münafıqların əməlidir. Allahə inqiyad, yəni təbə olmaq əgər həm zahiri, həm də batini olarsa, bu möminlərin əməlidir. Möminlər həm zahirən, həm də batinlə Allahə təbə olurlar. Lakin yalnız zahirdə olarsa, onda bu münafıqların əməlidir. Çünki münafıqlar qəlblərində küfrü gizdədər, zahirən isə Allahə teslim olduqlarını, tabe olduqlarını, islama girdiklərini bəyan eləyirlər. Walakin al-inqiyad as-sahihah huwa ma yashmalu az-zahira wal-batin. Sıhhatul amali fi az-zahir va ihlasuhu lillahi fil-batin. Deyir, lakin düzgün, səhi olan inqiyad, tabeçilik nədir? Həm zahiri, həm batini özündə şamil edəndir. Və Bu da nə deməkdir? Yəni həm zahirdə əməl düzgün olmalıdır, səhih olmalıdır, düz formada olmalıdır, həm də batində Allah üçün ixlaslı olmalıdır. Qavluhu wal bara'atu minash shirki. Hada huwa tahqiqu was-sawab. Və fi ba'dən nusax vəl khulusu minash shirk badal al bara'ah. V sonra tərifin sonunda ə, ki müəllif deyir ki yəni İslamın tərifindəki həmçinin şirkdən uzaq ə, olmaq şirkdən və şirkərlindən uzaq olmaq və deyir ki burada el bəraə sözü bəraət sözü doğru olan o odur çünki bəzi nüxslərdə kitabın gəlib çıxan bəzi nüxslərində bəraət sözünün yerinə xulus sözü işlənir ki, bu da deyir ki, daha düzgün bəraətdir. Qaləbədü uləməinə inə kelmətul xulusu muqahhamatun au mubaddalatu min bəzdin nusax. Və bəzi alimlərimiz deyiblər ki, bu xulus, xulus yəni qurtarmaq, yəni bitir bitmək, yəni xilas olmaq hardasa. Və deyir bu söz nədir? bəzi alimlərimiz deyir ki, bu bəzi nəssaxlar, yəni kitabı nüsxələrə alan köçürənlərin xətasıdır. Onlar tərəfindən əlavə olunmuş və ya dəyişdirilmiş sözdür. Wa sahihu al-bara'atu min ash-shirk. Amma sahih olan isə bayaq oxuduğumuz kimi şirkdən bəraət. Yəni şirkdən uzaq durmaq. Wa la'allahu yu'ayiduhu qaulu şeyx-i Rəhməhullah fi bəzi' rəsailəh və deyir bunu şeyxin, yəni müəllifin bəzi risalələrində dediyi bu sözlər güvətləndirir. Yəni deyir ki Aslud-din və qaidətu amram. Yəni şeyx bəzi risalələrində, Şeyx Məhəmməd deyir ki, dinin əsli və özəyi iki şeydir. Əvvəl o, Allahın yalnız ibadət edilməsinə, şəriki olmamasına əmr etmək və buna həvəslandırmaq, ona dəstək olmaq və onu tərk edənləri kəfir etməkdir. Birincisi, Allahın yeganə, tək olan və heç bir şəriki olmayan Allahın ibadət etməyə əmr etmək və buna həvəsləndirmək, buna təşviq etmək və bunda dost, dostluq qurmaq, yəni bunu edəni sevmək, onunla dostluq etmək və bunu tərk edəni təkzir etmək. Əsənənəhü an anəşirki fi ibadətillahi vətəğlizü fi zəlikə vəlmuadətə fihi. Yəni fillahi vətəksirü məmfəələh. İkincisi isə şirk Allahə ibadətdə şirki qadağan etmək və bu məsələdə E, yəni sərt olmaq və bunun üzərində düşmənçilik etmək, yəni Allah üçün e, düşmənçilik etmək və kim bunu eləyərsə, e, onları təkfir etmək. Yəni müşrikləri təkfir etmək, etməkdən gedir söhbət. Bu e, hissə, bu e, yəni çıxarış mənə tanış gəlir. Çox güman ki, biz bunu e, əvvəlki dərslərdə keçmişik ola bilər ki, e, tövfiq kelməsini təfsirində və ya ondan sonrakı hansısa bir kitabda e, bunu keçmişi çox güman ki. Fahad al-qawlu sura şeyx şərhçi davam eləyir. Fahad al-qawlu yətdəmen al-vəla vəl-bəra. Və deyir bu söz, bu alıntı nə deyir? Əl-vəla vəl-bəra dostluq və düşmənçilik e, yəni əqidəsini nə deyir özündə əhatə eləyir qala şeyx və o 3 mərtəbədir. Şeyx deyir ki, bu yəni İslam 3 mərtəbədir. Əlməratib cəm mərtəbə və mərtəbə məkanatdır ki, layiqdir şey. Dir mərtəb sözü mərtəbə sözünün cəmidir və mərtəbədə nədir? Mərtəbə nə deməkdir? Bir şeyin layiq olduğu yer. Ona mərtəbə deyilir. فمراتب الدين ثلاث: الإسلام والإيمان والإحسان. دينين مرتبة عليه اشتر، إسلام، إيمان، وإحسان. وهذا مستنبط من قوله صلى الله عليه وسلم في حديث جبريل المشهور: هذا جبريل أتاكم يعلمكم دينكم. فبدا بغنبر صلى الله عليه وسلم مشهور. Cebrail hədisində, Cibril hədisində e, dediyin, yəni bu hədisdə izah olunur. Orda Peyğəmbər sallallahu əleyhi və səlləm hədisin sonunda deyir ki, bu Cibrildi, Cebrail idi. Sizə dininizi öyrətməyə gəlmişdi. Və kanat əs'ilətu Cibrilə sallallahu əleyhi və səlləm li Muhammedin sallallahu əleyhi və səlləm an hādihis sələs fəadə nəbi sallallahu əleyhi və səlləm zəlikə din və deyir ki Cəbrayil əleyhissalam Muhammədə sallallahu əleyhi və səlləm bu üç şey barədə sual verirdi. Yəni İslam, iman və əhsan barədə sual verirdi və peyğəmbər sallallahu əleyhi və səlləm də bunları nə ilədi, din adlandırdı. Çünki bu üç şeydən danışıldı və sonra da Peygamber sallallahu aleyhi ve sellem dedi ki, bu Cebrail idi gelmiş size dininizi öğretsin. Demek bu üç şey dindir. Vel kavlu ma qalehu Allahu ve rasuluhu. Fe la din hatta taktamila hadhihi al maratibu al thalas 'ind al abd. Ve deyir ki, söz Allah'ın ve Resul'unun sözüdür. Ve bu üç şey tamamlanmazsa bir kulda din tamamlanmaz. Yəni din kamil olmaz. Əgər bu üç şey olmazsa. Qaləl-müsnifü rahimehullah və kullu mərtebətin lahā arkan. İndi bir-bir o mərtəbələr barədə şərh eləyəcəy və şeyx deyir ki, daha doğrusu müəllif deyir ki, hər mərtəbənin də öz rükunları vardır. المرتبه الاولى الاسلام فاركان الاسلام خمسه شهاده ان لا اله الا الله وان محمد رسول الله واقام الصلاه وايتاء الزكاه وصوم رمضان وحج بيت الله الحرام birinci mertebe islamdır ve islamın 5 erkanı 5 rükünü vardır birincisi la ilaha illallah muhammedur rasulullah şahadeti Namaz qılmaq, zəkat vermək, Ramazan orucu tutmaq və Allahın haram evi Kəbənə, Kəbəyə həcc etmək. Bu İslamın 5 rüknüdür. Fədalilü şəhadəti qəvluhu təala: Şəhidəllahu ənnə lə iləha illəhu vəl məlailətu və ulul ilmi qaimam bil qist. Lə iləha illəhu l-əzizül həkim və dəlil şahadət rüknunun dəlili Allah Taala'nın Əl-İmran surəsi daha doğrusu 18-ci ayəsidir ki, Allah Taala buyurub Daim ədalətli olan Allah ondan başqa ibadətə layiq, ibadətə haqqı olan məbudun olmamasına şahidlik etdi. Mələklər və elm sahibləri də şahidlik etdilər ondan başqa hak məbud yoxdur o izzət və hikmət sahibidir yəni el-aziz və el-hakimdir və mənaha la məbuda bihaqqin illa llah vahdunnafi min al-isbati la ilaha nafiyan jami'a ma yu'badu min dun llah irkə və bunun mənası bu şahadətin mənasıdır ki, Allahdan başqa haqqı ilə ibadət olunan yoxdur. Məbud yoxdur. Yəni ibadətə layiq olan, ibadəti haqqı olan başqa bir məbud yoxdur. Allahdan başqa. Və deyir ki, burada lə ilahə deyəndə Allahdan başqa ibadət olunan hər bir şey inkar olunur, nəfy olunur. İllallah musbitan ilibadatalillahi vahdahu la shareeka leh fi ibadatih. Kəma annehu leysa leh shareekun fi mulkih. La ilaha ne başa düşdük. Yəni Allahdan başqa heç bir ə e, daha doğrusu la ilaha yəni heç bir heç kəs ibadat olunmağa layiq deyil olunmağa haqqı yoxdur. İllallah bu, bu artıq isbatdır. Yəni Allahdan başqa bu da nədir? İbadətin heç bir şəriki olmayan, tək olan Allah'a isbat olunmasıdır. Yəni ibadət yalnız Allahın haqqıdır. Necə ki Allahın öz mülkündə heç bir şəriki yoxdur. Hər bir şey onun mülküdür. Eləcə də ibadətdə onun heç bir e, şəriki yoxdur. Əş-Şərh İndi şərhlə keçirik. Al-Arkanu cəmü rukunin və rukun o cənabı və al-qovə fil bina. E, şeyx deyir ki, ərkan yəni rükunlar rukun sözünün, rukun sözünün cəmidir. Rukun da nədir? Binada tiklidə ən güclü, ən dözümlü, ən güclü tərəfidir. فاركان الاسلام قواعده التي ينبني عليها واسلامن ركنları da nədir onun üzərində qurul quruldu, qurulduğu özəyidir əsasıdır kəma fi hadis umara rəziyallahu anhu o ne qald qala qal, sallallahu alayhi ve sellem buniya alislamu ala xams şehadeti Şehadatu an la ilaha illa Allah wa anna Muhammadan Rasulullah və ya şehadət idi demək olar. Şehadəti an la ilaha illa Allah wa anna Muhammadan Rasulullah və iqaməssalah və itayuz zakah və hac və savm Ramazan. Və ya və savmi Ramazan. E, Necə ki dəlil gətirir bundakı Ömər Allah ona razı olsun. Rəvayət eləyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurub, İslam beş şey üzərində bina olunub qurulub. Lə iləhə illallah və Muhammədur rasulullah şahadəti, namaz qılmaq, zəkat vermək, həcc etmək və Ramazan orucu tutmaq. Fəqət axbara sallallahu əleyhi və səlləm anəl İslamə yambəni alə hādihil qavāidil xams və summiyat ərkānə və peyğəmbərimiz sallallahu əleyhi və səlləm xəbər verib ki, İslam bu 5 əsas üzərində e, tikilib və bunlar rukun adlandırılıb. Və minəl məlumü ənnəl baytə la yubtəni, yox. Və minəl məlumü ənnəl baytə la yubtəna hətə təkəmmilə ərkənu. Və dir məlumdur ki, bir ev Onun əsası qoyulmamış, tamamlanmamış tikilə bilməz. Eee, sonra keçir şeyx ar-ruknul avvel əş-şəhadətən, şəhadətu əllə iləhə illəllah və ənnə mühammədə rəsulullah. Deyir ki, birinci rükn bayaq dediyimiz kimi, yəni İslam dininin, İslam mərtəbəsinin birinci rüknü iki şəhadətdir. Lə iləhə illəllah Yəni Allahdan başqa haqq məbud yoxdur və Muhammədur Rasulullah, yəni Muhamməd Allahın elçisidir. Bu iki şahadət İslamın birinci rüknüdür. Və şəhadət fil lüğəti tütlaqu alə şey'eyn: el-i'lanu vəl-hudur. Və şəhadət sözü də ərəb dili lüğətində iki məna daşıyır. Birincisi elan etmək, bir şeyi bildirmək. İkincisi isə bir şeydə iştirak etmək. Fəmin el avval qolul qail eşhedu en fulanan fe'ala keda. Birincisi, yəni bildirmək, elan etmək mənasında, məsələn, bir kəs deyir ki, mən şahidlik edirəm ki, filan kəs bu işi gördü. Fəma maana mə qəvlihi əşhedu ən fulanə faəla kədə deyir onun deməsi ki şahid edirəm ki filan kəs bu işi gördü filan işi gördü bunun mənası nədir məənəhu əlimu və uxbir mənası odur ki mən bunu elan edirəm və xəbər verirəm və minə səni qəvluhum kana yəşhedu əs-subhə cəmaətan məna yəşhedu əs-subhə yəhdur və ikinci mənasında deyir ki ə demək kimsə desə ki o süp namazını cemaatla süp namazında yəni cemaatda iştirak edərdi. Yeşhədu yəni şahidli edərdi, yəni iştirak edərdi mənasında və bunun da deyir süpə süpdə iştirak edərdi mənasını nədir? Yəni orada olardı, ora gedərdi, iştirak edərdi. Və fit-taracum yəqulun şəhida badran, ey hazırəha və tərcümə, yəni hansı rəavilər barədə, insanlar barədə, məsələn, sahabelər barədə onlar barədə, qısa, ə, qısa tərcümələr, yəni tərcümə burada bizim bildiyimiz bir dildən o biri dilə olan tərcümə deyil. Bu bir kəs barədə qısa ə, yəni məlumat verməkdir. Nə vaxt doğulub, harda yaşayıb, nə işlə məşğulub, nə vaxt vəfat edib və s. buna tərcümə deyirlər. Və bu kitablarda da Məsələn, hər hansı bir sahabi barədə deyilir ki, şəhidə Bədran. Ey hadarha, yəni şəhidə burada, yəni Bədirdə iştirak edib. Yəni Bədir döyüşündə iştirak edib. Aydındır, şahadətin iki mənasını bildik. Və fil istilah indi isə termin olaraq dində əqida elmində şahadat nə deməkdir? İqrarul mukallafi alə nəfsihillahi bil vahdaniyyə və li nəbihi sallallahu əleyhi və səlləm bil risalə ma ma təqtədihə şəhadətan. Bir mükəlləfin, bir insanın özünə şahidli etməsi ki, Allah təkdir və peyğəmbərlərin sallallahu əleyhi və səlləm risalətini də Ə, yəni şahidiyyət etməsi, təqrir etməsi. Yəni bir insan iqrar edir ki, Allah təkdir və Məhəmməd sallallahu əleyhi və səlləm onun elçisidir. Bunu iqrar edir, bunu ə, yəni bəyan edir, bunu elan edir. Və təbii ki, bu iki şahadətin vacib etdiyi, gərəyli etdiyi şeylərlə bərabər. Yəni şeyx də mestir ki, quru dildə söyləmək bilirsiz ki, kifayət eləmir də. Yəni iki, bu iki şahadat e, nəyi tələb elirsə, həm qəlbdə, həm dildə, həm də əzalarda onlarla bərabər e, elan etməkdir. Walbəda atu bişəhadəteyn li'annahuma əslu'l-usul. Şəi bu iki şahadatla başlanır. Birinci rükn budur. Çünki onlar bütün əsasların əsasıdır. فأصل الأصول الشهادة لله بالوحدانية ويكمل ذلك بالنسبة للمكلف الشهادة للنبي صلى الله عليه وسلم برسالة. وأساس دارن أساسه الله تنكliyinə şahidlik etməkdir və bu da nə ilə tamamlanır? Peyğəmbər sallallahu alayhi ve sellemin risaletini risaletinə onun Allahın resulu olduğuna şahidlik etməyinə. Fə şəhadətu lillahi bil-vəhdaniyyə fiha rukunul ikhlası və şəhadətu lin-nabiy sallallahu əleyhi və səlləm fiha rukunul mütabəətə leh. Və Allaha Allahın təkliyinə şahidlik etmək nədir? İxlas rukunudur, yəni ixlasdır və peyğəmbər sallallahu əleyhi və səlləmin risalətinə şahidlik etmək isə mütabəə rukunudur. Yəni ona tabeçili idi. Wa hadani ruknal ibadah. Və bu ikisi də ibadətin iki rüknudur. İnşə tefaqqul şurutu qəbul-i amal. Vədir istəsəndəki bunlar əməlin qəbul olunma şərtləridir. Biz bilirik ki, əməlin qəbul olunma şərtləri ikidir. Birincisi Allah'a ixlaslı olmalıdır əməl və bu da nədir? Lâ ilâhe illallah şahadətidir. İkincisi də peyğəmbər sallallahu əleyhi və sallamın sünnəsinə, onun yəni öyrətdiyinə müvafiq olmalıdır. Buna da deyilir mütbəə. Bu da nədir? E, Muhammədur Rasulullah şahadətinə uyğundur. Şahadətü an lâ ilâhe illallah. Nəbdəu avwalan bi mə'naha, sümme nətəbi'u zalikə bil-kəlam 'alə ddəlil. Lâ ilâhe illallah şahadəti Birinci deyir, şeyx deyir ki, mənasının mənasıyla başlayaq, sonra isə onun dəlili ilə. Yəni birinci mənasını deyək, nədir? Sonra ona dəlil gətirək. Lə iləhə illallah mənaha ixtisaran la məbudə bihaqqin illallah. Lə iləhə illallahan müxtəsər olaraq mənası odur ki, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. وَمِنَ الْأَدِلَّةِ عَلَى هَذَا الْمَعْنَى قَوْلُهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ مَنْ قَالَ لَا إِلَهَ إِلَّا اللَّهُ وَكَفَرَ بِمَا يُعْبَدُ مِنْ دُونِ اللَّهِ حَرُمَ هُوَ وَمَالُهُ بَدِيرْ كİ بُ مَعْنَيَ دَلِيلْلَرْدَن بİRİ ПЕЙҒАМБƏР САЛЛАЛЛАҲУ АЛЕЙҲİ وَسَلَّМИН ҲӘДİСİДİR Кİ КİМ ЛӘ إِلӘҲƏ İЛЛӘЛЛАҲ ДЕЙƏРСӘ ВӘ АЛЛАҲТАН БАШҚА ФİKİР ВЕРӘН АЛЛАҲТАН БАШҚА İБАДӘТ ОЛУНАНЛАРӘ КÜФРӘДӘРСӘ Onun qanı və malı haram olar. Al-hadis. Hada huwa al-ma'na as-sahih li-şehadeti la ilaha illa Allah. Bu deyir, la ilah illallah şehadətinin düzgün mənasıdır. Yəni fikir versəz kimlə ilahillallah deyərsə və Allahdan başqa ibadət olunan hər şeyə küfr edərsə. Wa huwa allazi ma'al wa huwa allazi mən al-kuffara min qaulihā və kəfirlərin lə iləhə illallah deməsinə mane də bu idi. Yəni bu mənanadır. Amma təfsirühā hə bi'annahu lā khāliqə illallāh və lā rāziqə illallāh fəhuwa təfsirun bātil. Lakin lə la iləhə illallāh Allahdan başqa yaradan yoxdur və ya Allahdan başqa ruzi verən yoxdur demək batil təfsirdir, düzgün məna deyil. Li'annahu awwalan çünki və burada bir neçə radd gətirir o elə deyənlərə. Awwalan la yatazammunu illa tauhid ar-rububiyyah. Çünki o söz, yəni la ilaha illallah, demək ki, Allahdan başqa yaradan yoxdur və ya ruzi verən yoxdur və s. o yalnız rububiyəni özündə əhatə eləyir, uluhiyyətə toxunmur. Vezalikum ma kana اللَّهِ الله və zalikum ma kana al-musyrikun muqirjin bihi al-ahdi rasulillahi sallallahu alayhi ve sellem. V bu da rububiyyet də nədir? Peyğəmbər sallallahu alayhi ve sellem vaxtında müşriklərin iqrar etdikləri, boyunlarına aldıkları, etiraf etdikləri bir şeydir. V lem yudkhilhum fi al-islam, lakin bununla bərabər bu onları islama daxil etmədi. Yəni müşriklər demirdilər ki, Allahdan başqa yaradan var və ya ruzi verən var və s. düzdür? Lakin bu onları İslam'a daxil etdi yox, onlar yenə də müşrik kafir qaldılar. Niyə? Çünki uluhiyyəti iqrar etmədilər. İbadətdə Allahi təkleşdirmədilər. Wa saniyan law kana al-murad hada mamtana al-mushtakunu an qaulih. Deyir ki, ikincisi, əgər rububiyyət olsaydı, məqsəd onda müşriklər bu sözü deməyə imtina etməzdilər bu sözü deməkdən lə iləh illahı deməkdən imtina etməzdilər. Və lakin nəhum araful murad, lakin onlar müşriklər. Bildilər ki, məqsəd nədir? Bu sözün mənası nədir? Və huwa hal'uhum jami'al awsan. Bildilər ki, bunun mənası Allahdan başqa bütün hər şeyi inkar etmək, bütün bütlərdən əl çəkməkdir. Və ləhəzə qalū fīmā qassallāhu anhum ajʿal al-ʾālihat ilāhan wāḥidah inn hādhā la shayʾun ʿajab. Ona görə də Allah təala bizə danışır ki, onlar belə dedilər. Yəni fikir verin, onlar deyirlər ki, bu bütün ilahları bir ilah mı etdi? Həqiqətən bu çox qəribə, əcayib bir şeydir. Yəni onlar buna görə ilahlarla əl çəkmədiklərinə görə, Allahdan qeyrisin ibadətdən əl çəkmədiklərinə görə lə iləh illallah demədilər. Ona görə də burdan başa düşürük ki, lə iləh illallahın mənası uluhiyyətdir. rububiyyət deyil. Vədullu alə butlanihi salisan. İndi isə 3-cü 3-cü tərəfdən dəlil gətirir ki, lə iləh illahı kim rububiyyətlə təfsir eləyirsə ona rədd gətirir. Enna manahu enna abəcəhlin və sanadidə küfrü mətu alə təvhid və an qətləmlərin kan zülmən subhanəka hza buhtan uazim deyir ki bundan belə çıxır ki əgər desək ki lə iləhə illəhün mənası Allahdan başqa yaradan yoxdur və yaruzi verən yoxdur onda belə çıxır ki əbu Cəhil və o zaman ki küfrün başçıları təvhid üzərində ölmüşdülər və onları öldürmək nə idi zülm idi və deyir ki, subhanallah bu böyük əzəmətli bir bəhtandır. Aydındır. Əgər əgər la ilaha illallah rububiyyətdirsə, yəni bizdən tələb olunan yalnız Allahın ə, rəbb olmasını iqrar etməyimizsə, onda Əbu Cəhəl də iqrar edirdi də, o inkar eləmirdi ki. Niyə görə müsəlman olmadı? Onda belə çıxır ki, o təvhid üzərində öldü və onu öldürən Peygəmbər sallallahu əleyhi və səhabələr ona zülm etdilər. Həşa. Hada mənasını mختasar. La məbudə bihaqqin illallah və qad zekərnəl ədillə tə alə. Və ədillə alə butlan ma yəxaləfə. Bu La iləhə iləh -il illallah mختasar mənasıdır. Allahdan başqa ibadəti haqqı olan məbud yoxdur və deyir ki, buna dəlil dəlilər zikr elədik və buna müxalif olan sözə sözün rəddində də dəlillər zikr etdik. Amma ma'naha-l-mabsut, indi isə geniş mənasına keçirik. Fə innal-kəlimətə tətə'əlləfu min rüknəyn, və huma en-nəfi vəl-isbat. Bu kəlmə la iləhə illallah 2 rükündən ibarətdir. Birincisi nəfi, yəni inkar, ikincisi isbat. La ilaha nafiya jami'a ma yu'badu min dunillahi wa hadha ma aqalahu al-mushtakoon wa arafohu wa imtana'u min qawliha li ajlih birinci hissəsi la ilaha Allahdan başqa ibadat yoluna hər bir şeyi inkar edir, radd edir. Və bu da müşriklərin başa düşdüyü idi. Müşriklər bunu başa düşdülər və bildilər və buna görə, yəni bu hissəsinə görə nə etdilər? Lâ ilâhe illallâh deməkdən imtina etdilər. Illallahu musbitan ilibâdata lillâhi vahde. Illallâh hissəsi isə isbat hissəsi nədir? İbadəti tək Allah'a isbat edir. Fə kämâ enahu 'azza va jalla lâ lə şerîka lehü fi mülkühi, kədâlik lâ lə şerîka lehü fi ibâdatih. Bənəcəki Allâh təalanın mülkündə ona şərik yoxdur, eləcə də ibadətində ona şərik yoxdur. Fə rabbü 'azza va jalla ihtac edir ula müşrikinin inkar etmelerini ilahiyə ilə iqrar etmelerini və Allah təala Qurani-Kərimdə müşriklərə rububiyyəti yəni Allahın rəbliyini iqrar etmələrini nə edir onlara dəlil gətirir ki əgər rəbliyimi iqrar edirsinizsə etiraf edirsinizsə sizə vacibdir ki ilahlığımı da yəni tək ibadətə layiq olmağımı da iqrar edəsiniz. Aydındır. Bununla Allah Taala Quranda bir çox yerdə onlara rədd gətirir. Fə fəhəl yutalibuhum bir rububiyət əm bil uluhiyə. Allah Taala onlara fikir verin o ayələrə fikir versəsiz onlardan nə tələb eləyir? Rububiyəni tələb eləyir yoxsa uluhiyəni? Yutalibuhum bil uluhiyə. Uluhiyəni onlardan təl tələb eləyir. İbadət təvhidini wayad'uhum ilayhi aw anhum lahu da'vat edir wayamuruhum biha va onlara onu emr edir amal rububiyatu fa innahum muqirun biha rububiyete geldikde ise müşrikler nədir onu iqrar edirlar la hada ma ta'awadnahu min rabbina fil quranil kerim quranikermde rabbimizden öyrəşdiyimiz şey budur yuhajjul mushtikin ala inkarihimul uluhiyete ويقيم عليهم الحجه في الاولوهيه بما يعرفونه منه بالربوبيه يعني yəni, öyrəşdiğimiz nədir Qurani-Kərimdə gördüyümüz nədir görürük ki Allah Taala müşriklərlə yani müşriklərə dəlil gətirir onlar öz hüccətlərini çatdırır uluhiyyəti inkar edən müşriklərə çünki müşriklər uluhiyyəti yalnız Allah'a ibadət etməyi inkar edirdilər də qəbul etmirdilər və Allah Taala nə edir Rububiyyət barədə dəlillərlə deyir ki, eee onlardan soruşsan ki, yerləri göyləri və sair kim yaradı? deyəllər ki, Allah. Yəni görürsüz, yaratmaq nədir? Rəblikdir, rububiyyətdir. Belə dəlillərlə Allah təala rububiyyətin dəlilləri ilə onlara hüccət gətirir. Uluhiyyəti onlara ilzam edir, vacib edir, əmirdir. ولكن اذا عميت القلوب واستحكمت الاهواء فلا حيل لكن شيخ deyir ki eğer qəlblər kördubsə və havalar yəni bidətlər yəni möhkəmlənibsə artıq edəcək bir şey yoxdur. Ə, sonra da şairin bir beytini gətirir: "يوقد على المرء في ايامه محنته حتى يرى حسنا ما ليس بالحسن". Şair deyir ki Fitnə vaxtı, fitnə günlərində insanın, yəni təqribi mənası belə də ağlı gedər, yəni hələk olar və hətta o yaxşı olmayan bir şeyi yaxşı görər. Yəni insan fitnəyə düşdükdə ağlı qarışar. Yaxşı olan, yaxşı olmayan şeyi yaxşı görər. Əd-dəlīl şahidəllahu ənnə lā ilāha illə huwə vəl-məlāikətu və ulul-ilm qā'iman bil-qisṭ, lā ilāha illə huwəl-'azīzul-ḥakīm. Vəsûrə şeyx dedik ki, dəlīl bayaq dediyimiz ayədir. Əd-dāim ədāletli olan Allah təala şahidlik etdi ki, ondan başqa ibadətə haqqı olan məbud yoxdur. Mələklər və elməhlidə şahidlik etdilər. Allahdan başqa ibadətə layiq məbud yoxdur. O əzizdir və hakimdir o izzət və hikmət sahibidir nə təəmməlü məzmunu bu ayə فيها 3 şəhədə alə vahdəniyyətillahi subhanəhu və təala deyir ki gəlin bu ayənin məzmununa fikir verək diqqət eləyək və burda Allahın təkliyinə şahadət edən 3 şahid vardır və hum əvvəlan al-haq subhanəhu və təala Onlar kimlərdir? Birincisi Hak. Yəni Allah Subhanahu və Taala şahidə bin-nəfsihi alə vahdaniyyətih. Lə a'ləmə minhu və lə əsdaq hadīsan minhu və lə əhsan qīlā. Allah Taala öz vahdaniyyətinə, öz təkliyinə şahidlik edib ondan yaxşı heç kim bilə bilməz. Ondan çox bilən yoxdur. Ondan düzgün danışan və gözəl danışan yoxdur. Əs-sani əlməlaikatu al fəhum a'lamu l-mukallafin billahi subhanahu wa ta'ala. Və ta hada dəlilun ala fədlihim və məkanatihim inda rabbihim. İdə id istəşədəhum ala vahdaniyyati. İkinci şahid mələklərdir və onlar Allahı ən yaxşı tanıyan mükəlləflərdəndir. Və Bu da onların rəblərinin yanında olan mənziləsinin yerinin dəlilidir. Çünki Allah Taala məs onları öz təkliyinə şahid gətirir. Və sālisu ehlül-ilm, uləmā'us-şər'. 3-cü şahidlər isə el məhlidir, şəriət alimləridir, şəriə alimləridir. Və fihā zəkiyyatun və tə'dilun li uləmā'is-şər'. Burda da Şəriət alimlərinə təzkiyələrdir. Onlara tərif vardır. Wa annahum afdalul bashar ba'da al-anbiya. Onlar peyğəmbərlərdən sonra bəşəriyyətin, insanların ən əfsəlləridir, ən yaxşılarıdır. Fələ uləmiya kunu kəzəlikə məstəşəhədullahu ala vahdaniyyati və ulul ilm. Belə olmasaydı Allah Taala və ulul ilm deyərək ilm əhli nizik edərək bu ayədə onları öz təkliyinə şahid tutmazdı. Wa fi hada raddun ala ba'd al-muntasibin ila ad-da'wati allazina yaqulun ad-da'iyatu afdalu min al-alim. V burda şeyx gözəl nöqtəyə toxunur. Bəziləri deyirlər ki, dəvətçi alimdən daha yaxşıdır, daha əfsəldir. Bu sözə deyir burda radd vardır. Bu ayədə bu sözü deyənlərə özlərini dəvətə nisbət eləyirlər bunu deyənlər, ə onlara rəd vardır. Bu sözü deyə bilər təbliğ cəmaatı, hərçün ki elm olmadan, heç bir şey olmadan insanlar, yəni insanları alə, bütün aləmə, yəni səpələnib, səfərlər edib, insanları güya Allah'a dəvət etməyə çağıranlar, təbliğ cəmaatı, hansı ki heç nə tövhədə çağırır, nə bir şey dəvətləri də ancaq insanları Allahın Rəbb olmasını, e, yəni inandırıb onları dəvət eləməkdir vəsaitə onların xətaları barədə yəqin ki, eşitmisiniz. Onlar da ola bilər və ya bəzi bu cəmaатlardan, hizblərdən olan, eee, dəvətçilər bu sözləri deyə bilərlər. Ümumən, yəni bu mənim sözlərimdir, bu həriyə çıxmışam. Ümumən, eee, alimlər yaxşı baxmırlar alimlə dəvətçini arasında fərq qoymaqı, çünki hər bir alim dəvətçidir və hər bir dəvətçi də alim olmalıdır. Yəni ən azından yəni elm əhli olmalıdır, elm sahib olmalıdır. Ona görə də belə aralarında tam ayırmaq ki, filankəs alimdir, amma filankəs dəvətçidir. Bu dəqiq bölgü deyil, düzgün bölgü deyil. Və burada da şeyx ikinci nöqtəyə toxunur. Bu nöqtə də nədir? Yəni demək ki, dəvətçi alimdən üstündür. Bu deyir batildir. بحجة بحجة أن الداعية كالسحابة ينتقل من مكان إلى مكان وكل ينال من هذه السحابة كل يستقي منها أما العالم مثل البئر مثل القلب لا يشرب منها إلا من وردها بونديان نارند ماي هجات كيم dəvətçi alimlə üstündür. Onların hüccəti budur ki, deyirlər ki, dəvətçi bulud kimidir. Bir yerdən o biri yerə hərəkət eləyir, yer dəyişir. Və hər kəs bu buluddan nədir? faydalanır. Hər kəsə bu bulud çadır. Həm ondan, e, yəni sudan faydalanır da belədir. Su götürür. Ancaq deyir, alim isə bir quyu kimidir. Yalnız ona gələn oradan faydalanıb su içə bilər. Sonra şəхdəki Subhanallahu el-Azim. Antum a'lam am illah. Mən istəşhədullahu ala vahdaniyyati al-alime am ed-da'iye al-alim. Digə Subhanallahu el-Azim. Siz daha yaxşı bilirsiniz yoxsa Allah Allah taala öz təkliyinə kimin şahid tutdu? Alimi yoxsa dəvətçini? Əlbəttə ki, alimi. Men hum varasatul anbiya, al-ulema u amid-du'atul muntaqilun. Və ləzinin minhum men la yuhsinu qira'ata fatihatil kitabi və la ya'rifu arkanal islam. Dir yaxşı. Peyğəmbərlərin varisləri kimdir? Alimlər yoxsa gəzən yerdəyişən dəvətçilər? Hansı ki onlardan elələri var ki, heç yaxşı Fatiha-nı oxuya bilmir. Yəni düzgün şəkildə Fatiha oxuya bilmir. Heç İslamın ərkanlarını, rüknlərini bilmirlər. Və lakin nəqliyəs-əl-fəsid və zərb-əl-əmsal ikəlamillahi və kəlam-i rəsulü. Dir bu yalnız nədir? Fəsid olan bir qiyasdır, müqayisədir. Yəni ki, dəvətçi bulud kimidir hamondan faydalanır su içir ancaq ə, alim isə qoyuq kimidir yalnız ona gələn ondan su içir faydalanır bu deyir batil ə, fəsad ə, batil fasid qiyasdır və həmçinin Allah və Rəsulunun sözünə yəni misal çəkməkdir yəni batil bir misaldır və haza huwa maslaku ehli l-bidəy və l-əhva bu deyir bidət və hava əlinin yoludur فاحذروه ان لاردان بيولدان تشكين ثم قال قائما بالقسط قائما على شؤون خلقه بالعدل يخفض ويرفع ويعطي ويمنع ويعز ويذل ويعز ويذل يرضى درس ويعز ويذل وله في كل ذلك حكمه ə deyir ki və ayənin sonu ayəndə deməsi ki qaimən bil qist yəni Allah daim ədalətlidir yəni daim ədalətli olan Allah deyir ki öz yaratdıqları məxluqlarının işlərini idarə etməkdə işlərində ədalətli olan hikmətlə kimisə yəni endirib kimsə qaldıran kimsə verib kim kimdənsa kiməsə verməyən, kimisə izzətləndirib, kimisə zəlil edən və hər bunların hər birində də Allahın öz hikməti vardır. Hamsında nədir? Ədalətdir. Lə iləhə illəllah, ilə iləhə illəllahü'l-əzizü'l-həkim və ayənin sonunda da deyir ki, ondan başqa ibadət haqqı olan məbud yoxdur. O əzizdir və həkimdir. Xatəmə subhanəhu və təala bimə bədəəhā bi bədaə bi vahdaniyyatih və xətamə bi vahdaniyyatih deyir bu ayəni sonunda nə ilə bitirir sonunu əvvəlini başladığı kimi yəni əvvəldə təkliyin təkliyi ilə başlayır təvhidlə başlayır və ayənin sonunu da təvhidlə bitirir Allahın təkliyi ilə bitirir və fiha min bəbi al-əsmā və sıfāt al-əziz və al-həkim və əsmə və sıfət baba ndan da burada 2 ad vardır. Allah Taala'nın 2 güzel adı var. El-Aziz adı ve El-Hakim adı. Fel-Azizu yetadammunu sifata'l-izzati. El-Aziz al özündə Allahın izzət sifətini əhatə eləyir. Yəni izzət sahibi, Aziz. Vel-Hakimu yetadammunu sifata'l-hikme. El-Hakim adı isə hikmət sifətini özündə əhatə eləyir. El-Hakimu mənaahu el-muhkimu'l-mutqin. Bu, bir məna idi və digəri isə yaradılmışların arasında hakimdir. Hakim adı özündə iki mənanı əhatə edir. Birincisi muhkim, yəni muhkim, mükəmməl, yəni bir şeyi yaxşı, düzgün, yəni dəqiq edən, yəni mahir olan, aydın də bir şeyi möhkəm edən muhkim budur. Bu mənasla var. Yəni hikmət sahibi, bizim bildiyimiz hikmət sahibi bu bir mənasıdır. İkinci mənası isə höküməndir. Yəni məxluqları arasında hakim olan, hökm verən. Və bununla da bu günkü dərsi bitirirəm. Vallahu alem və sallallahu əleyhi və səlləm alə nəbinə Muhamməd.